Bizim arzumuz başqadır. Bizim vaid arzumuz Qarabağ şikəstəsini Qarabağ torpağında birlikdə eşitməkdir. Qarabağın statusu sergilən Qarabağ məntibələri yerazanqnəm. Təməli bən Aliyevən nəqatı ünlü bor ինք իրենց երազանքը վստահեցնում են, որ այդ երազանքը անկատար կմնա. Yıldan sonra ilk defa olarak Ağdam'da Qarabağ şikəstəsi bizim lifamızı səslənəcək inşallah. Yanımızla bağlıyım, bu torpağa bu yer.